Diqqət. Səhiyyə Nazirliyi xəbərdarlıq edir. Bu verilişi izləmək sizin sağlamlığınız üçün faydalıdır. Çünki siqaretin və sulu qəlyanın ziyanlarından danışacaq. Axşamınız xeyir. Tütün məmulatlarının zərərləri, insan orqanizminə mənfi təsirləri barədə az qala hər gün danışır və eşidirik. Təəssüf ki, buna baxmayaraq artıq bir neçə əsrdir bəşəriyyətin bəlasına çevrilmiş tütün məmulatlarından istifadə durmadan artır. Siqaret tütün məmulatlarının ən çox yayılmış formasıdır. Statistikaya nəzər saldıqda qarşımıza dəhşətli faktlar çıxır. Bircə onu demək kifayətdir ki, hər il dünyada siqaretin səbəb olduğu xəstəliklərdən 7 milyon insan ölür. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə, dünyada siqaret çəkənlərin sayı hazırda 1,1 milyard nəfərdir. Çox təəssüf ki, ölkəmizdə də siqaretdən istifadə edənlərin sayı narahatlıq yaradacaq səviyyədədir. 20 yaşdan 44 yaşa qədər kişilərin 26,4%-i, 45 yaşdan 64 yaşa qədər kişilərin 50%-i, 65 yaşdan yuxarı kişilərin isə 36%-i siqaret çəkir. İnsan sağlamlığına zərər verən tütün məmulatları sırası çox təəssüf ki, günü-gündən genişlənməkdədir. Eyni zamanda həmin tədqiqata əsasən ölkəmizdə qadınlar arasında tütün çəkmə 0,2%, kişilər arasında isə 48,8% təşkil edir. Bundan əlavə zərərsiz olduğu iddia edilsə də kifayət qədər fəsadları olan sulu qəlyan və elektron siqaretləri də bu sıraya aid edə bilərik. Son dövrlər Azərbaycanda sulu qəlyana maraq çox artıb, xüsusilə də gənclər arasında. Demək olar ki, bir çox əyləncə və istirahat məkanlarında, restoran və kafelərdə müxtəlif növ qəlyanlara rast gəlmək mümkündür. Sulu qəlyanın insan orqanizminə spirtli içki və siqaret qədər zərərli olduğu artıq çoxdan sübut edilib. Bir saat qəlyan çəkməyin orqanizmə vurduğu zərər 100 siqaretin vurduğu zərərə bərabərdir. Qəlyan tütüsünün tərkibində qətran, karbon qazı və ağır metallar var ki, bu da tənəffüs sisteminə olduqca pis təsir göstərir. Qəlyandan istifadə edən insanlarda infeksion xəstəliklərə yoluxma ehtimalı daha yüksəkdir. Buna səbəb tütünün tərkibindəki yüzlərlə toksin birləşmələridir. Nikotin immun sisteminin müdafiə qabiliyyətini azaldır. Belə insanlar iltihabi xəstəliklərə qarşı həssas olurlar. Hətta mütəxəssislər qəlyan çəkən insanla siqaretdən istifadə edən insan arasında müşahidə apararkən belə qənaətə gəliblər ki, qəlyan çəkənin orqanizmi daha tez qocalır. Qəlyanlardan çox zaman qapalı məkanlarda istifadə olunması tütünün daha çox udulmasına səbəb olur. Bəs mən siqaret çəkmirəm, sulu qəlyan isə təhlükəsizdir deyən insanlar nələri bilməlidirlər? Sulu qəlyan, eləcə də elektron siqaretlər həqiqətənmi adi siqaretlərdən daha az təhlükəlidir, yoxsa o da bir marketinq hiləsidir? Bu suallar məsələnin müzakirəsini aktuallaşdıran səbəblər sırasındadır. Bugün sabaha saxlamayaq da qəlyan və siqaretlərin zərərlərindən danışacağıq. Sabaha saxlamadan həyati təhlükə daşıyan tütündən, elə siqaret qədər zərərli olan sulu qəlyandan danışırıq. Əvvəlcədən xəbərdarlıq eləyək ki, mövzu ilə bağlı suallarınızı, fikirlərinizi və narahatlıqlarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə yazıb bizə göndərə bilərsiniz və həmin sualları cavablandırmaq üçün kifayət qədər qonaqlarımız var. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun elmi katibi, tibb elmləri üzrə fəlsəfə doktoru, pulmonoloq Gülzar xanım Əliyeva studiyamızdadır. Söhbətə sizinlə başlayaq. Gülzar xanım, siqareti günlük rituala, sulu qəlyanı gündəlik əyləncəsinə çevirən insanlar hansı təhlükələrlə üz-üzədirlər? Çox sağ olun dəvətinizə görə. Çox mühüm mövzuya bugünləri biz toxunuruq. Fərqi yoxdur ki, insan 12-ci mərtəbədən hoppanır və yaxud 7-ci mərtəbədən hoppanır. Nəticə eynidir, sonuç eynidir. Yəni, bu qəlyanın siqaretə daha üstün tutanlara bu misalı göstərirəm. Bunu məşhur bir onkoloqlardan biri gətirmişdi. Demək istəyirəm ki, ilk növbədə siqaret çəkmə, tütün çəkmə, qəlyan və yaxud elektron siqaret orqanizmlə təması məhz tənəffüs orqanlarından başlayır və bu kontakt ağız boşluğuna başlayaraq, irəliyərək tənəffüs orqanlarının yuxarı hissəsinə, sonra isə aşağı hissəsinə daxil olaraq bütün bu orqanları zədələməklə başlayır. İlk növbədə zədələmə ağız boşluğundan başlayır. Ağız boşluğunun selikli qişası yanır, bütün o vəzlər zədələnir. Ondan sonra gedir yuxarı tənəffüs yollarına, biz nəzərdə tuturuq qırtlağı, traxeyanı və ondan sonra bronxları. Belə bir misal göstərsək,
tənəffüs orqanları bir növ çevrilmiş ağaca bənzəyir. Burada ağacın gövdəsi traheyadır, sonra budaqçıqlar bronxlara bənzəyir və sonda da yarpaqçıqlar və yaxud da bir misal da var, üzümə bənzəyir. Bunların sonuçlarında alveollar var. Bu alveollar tənəffüs orqanlarının ən vacib hissəsi sayılır. Nə üçün? Çünki bu alveolların divarlarında qaz mübadiləsi yerinə yetirilir. Yəni, bizim havadan aldığımız oksigen orqanizma daxil olunur və orqanizmda ifraz olunan müxtəlif qazlar, o cümlədən də karbon qazı və s. onlar bu vasitə ilə xaric olunurlar. Əgər siqaret çəkmə və yaxud qəlyan çəkmə baş verirsə, təbii ki, tənəffüs yollarının silikli qişası zədələnir. Selikli qişası zədələndikdə artıq miqdarda selik ifraz olunmağa başlayır. Yəni ki, bu yad cisimi, yad zədəni orqanizmdan çıxarmaq üsulu yerinə yetirilir və bu seliyin ifrazı nəticəsində selikli qişa qalınlaşır. Qalınlaşmadan sonra burada geri dönməyən dəyişikliklər baş verir, nəfəs yolları daralmağa başlayır və nəfəs yolların mənfəzi çox kiçilir. Təbii ki, belə kiçilmə halı baş verdikdə bizim aldığımız nəfəs kifayət qədər qavranmır, kifayət qədər mübadilə yerinə yetirilmir və bizim aldığımız nəfəsi toplanılır bu alveolların tərkibində və həmən bu köhnə qazı, köhnə tənəffüsü insan ifraz edə bilmir xaricə. Bu fonda da həmən alveollar başlayır, necə deyim, bu şar balonları kimi dombalmağa və onların arasında olan müxtəlif bu ara kəsmələr, hansı ki çoxlu kapilyarlarla, xırda qan damarcıqları ilə doludur, onlar məhv olur, dağılır və bunun fonunda belə bir xəstəlik ortaya çıxır, xəstəlik simptomları ortaya çıxır, enfizema yaranır. Yəni, ciyər toxuması başlayır artıq köhnəlmiş hava ilə dolu olmağa. Güzel xanım, neçə müddət çəkən adama şamil olunur bu? Ümumiyyətlə, uzun müddət çəkən insanlarda tədricən bu proseslər baş verir. Siz sadaladığınız proses. Bəli, proseslər bütün çəkən insanlarda baş verir. Nə qədər ki, insanlar tez bu siqareti dayandırarlarsa, bir o qədər də o proseslərin geri dönmə ehtimalı. 10 il bəsdir mi bunların hamısına sadaladığınız? Hətta 4 il, 5 ildə bəsdir ki, belə proseslər baş versin. Belə bir xoşa gəlməz hal var ki, məktəb yaşlarından oğlan uşaq heç olmasa həftədə bir dəfə bir siqaretin dadına baxım deyərək dostları ilə birlikdə siqareti yoxlayırlar. Həftədə bir dəfə, bəli, həftədə bir dəfə yavaş-yavaş bu iki gündən bir və bir günə çevrilir. Bu halda da mı onlarda eyni proses baş verəcək? Eyni proseslər artıq başlayır. Onlarda artıq proses ilkin mərhələdən başlayır. Ümumiyyətlə, belə uşaqlar tez-tez xəstələnməyə meyilli olurlar. Çünki selikli qişasının immun qoruyucu bir rolu var. Burada immun sisteminin böyük bir yerli immunitet fəaliyyəti var. Amma bu selikli qişa zədələnirsə, deməli, immun sistemi də zədələnir və onlarda hansısa bir infeksiyaya qarşı, hansısa soyuqdaməyə qarşı müqavimət artıq çox aşağı olur. Əgər belə uşaqlar tədricən siqareti artırırsa, siz dediyiniz kimi, əvvəl həftədə bir dəfə, sonra həftədə iki dəfə, sonra gündə bir dəfə, artıq bu uşaqlarda asıllıq yaranır. Yəni, həm nikotindən asıllıq yaranır, həm də ki, orada siqaret çəkmədə də, qəlyanda da ifraz olunan bəzi ədəbiyyata görə 200-dən artıq, digər ədəbiyyatlara 400-dən artıq kimyəvi maddələr ifraz olunur. Və bunun nəticəsində də orqanizmin zərəri daha da artır, orqanizma təsir, mənfi təsir artır. Ümumiyyətlə, az yaşlı uşaqların siqaret çəkməsi böyük bəladır. Mütləq verilişimiz əsnasında buna qayıdacaq ki, necə valideynlər ümumiyyətlə yol verirlər bu? Burada mütləq təkcə siqaret çəkmənin və qəlyan çəkmənin rolu öz yerində. Digər bir problem də pasiv tütün çəkmədir. Pasiv. Əgər kimsə siqaret çəkirsə, məsələn, yəni, illa ki, ata-ana evdə siqaret çəkirsə, valideynlər siqaret çəkirsə, onlar heç bir zaman bunu qapalı mühitdə çəkməli deyirlər. Yəni, siqaret çəkməmək, tələsik ortalanmamaq deyil. Həmən o siqaretin tüstüsünü ətrafda olan insanlar da bunu qəbul edir. Qaydacaq, pasiv siqaret çəkənlərə də qaydacaq. Təşəkkür edirik. Xuraman Rəcəbova, endokrinoloq studiyamızdadır. Xuraman xanım, xoş gəlmişsiniz. Xuraman xanım, siqaret çəkən insanda olan simptomlar öskürək, xırıltı deyilənə görə qəlyan çəkənlərdə də eynən var. Bəli. Yəni, bu o deməkdir ki, qəlyan, siqareti atıb qəlyana keçmək heç də
siqaretdən qurtulmaq demək deyil. Bəli, bəli. Düzdürmü? Buyurun. Bəli. Fərqi mən belə başa düşdüm, izah eləməliyəm. Yəni, o insanlar özləri özlərinə alladırlarsa, sizin fikriniz əgər bir həkim kimi belədirsə, gəlin müraciət eləyə onlara ki, vaxt etkisi yaşamasınlar. Yəni, doktorumuz da dedi, yəni eyni şeydir, yəni çox gözəl bir misal çəkdi ki, yəni mərtəbə sayının fərqi yoxdur, əgər bir insan yəni atmağa özünü qərar alıbsa, sonuç eyni olacaq. Yəni, eyni, hətta bir söz deyə bilərəm, bir siqaret, məsələn, 45 dəqiqə qəlyandan istifadə eləmək, bu artıq elmi araşdırmalar nəticəsində biz bunları deyirik, yəni özümüzdən nəticə çıxartmırıq. Yəni, 45 dəqiqə hesablanıb ki, davamlı şəkildə qəlyandan istifadə etmək bir qutu siqaret çəkməyə bərabərdir. Yəni, fərqi yoxdur onda. Bir qutu siqaret çəksin insan 45 dəqiqə bir saat ərzində və yaxud da qəlyandan istifadə eləsin. Və bir məqam da var ki, siqaret elə bir şeydir ki, klassik şəkildə birini, üzr istəyirəm, çəkdi, atdı, gedir başqa bir işlə məşğul olur. Ən azından yadından çıxır bir yarım saat, bir saat bu insanın ki, bu siqaret çəkməlidir. Başı qarışır hər hansı bir işə və s. Amma qəlyan çox vaxt harda çəkilir? Əhatə, dostlar ətrafında, hər hansı bir partidə, ad günüdür və yaxud da başqa bir yığıncaqdır falan və istər-istəməz son vaxtlarda dəb şəklini alıb deyə istəyən də bundan istifadə edir, istəməyən də aparıcımız çox gözəl vurğuladı ki, dadına baxmaq. Kübar camiyənin sanki atributuna çevrilir. Bəli, bəli, yəni qəlyan çəkməyən artıq müasir insan sayılmır və ona görə də çox böyük bir bəladır ki, son zamanlar əvvəllər biz millət olaraq, mentalitet olaraq bizdə daha çox kişilər eləyərsə ayıb sayılmaz deyə bir şey vardı, amma indi müasirlikdir deyə, dəbdir deyə artıq xanımlar da bundan istifadə edir. Hətta artıq yaş fərqi də yoxdur. İstər bunu yetkin yaşda insanlar istifadə eləsin, istər yenitmələr eləsin, qız və yaxud da oğlan fərqi yoxdur. Və bir məqamı qeyd etmək istəyirəm ki, istər qəlyan olsun, istər siqaret olsun, siqaretdən güya özlərini aldatmaq siz gözəl dediniz də, yəni qəlyanı çəkirəm ziyan deyil, amma siqaret ziyandır. Əksinə bir dənə siqaret, bir ədəd siqaret o qədər ziyan deyil, nəinki 1 saat 45 dəqiqə qəlyandan istifadə eləmək. 2 dəfə, 3 dəfə artıq və nəm şəkildə, yəni isladılmış şəkildə o tütün sulu orada. Bəli, sulu qəlyan. O istər-istəməz, biri var belə bəsit şəkildə və siqareti, üzr istəyirəm, çəkərkən nəfəs alır içəri və müəyyən bir hissə o tüstünü buraxır insan. Amma qəlyan elədir ki, çəkən zaman sulu şəkildə, kobud şəkildə izah eləsəm, çəkir və bütün o ağız boşluğudur, nəfəs yollarıdır, mədə və sonra bağırsaq falan yapışır o selikli qişaya nəm şəkildə. Yəni tüpürcək şəklində, ağız suyu şəklində. Sonra ən pisi də odur ki, o qəlyanla yayılır ətrafdakı dostlara. Aha, yəni deməli, birbirini ötürə-ötürə. Sulu qəlyan siqaretdən həm də ona görə təhlükəlidir ki, o infeksiya daşıyıcısıdır. Bəli, bəli. Çox rahatça infeksiya ötürülür. Bəli, ötürülür digər şəxslərə. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin Səhiyyə Siyasəti və Planlaşdırma Şöbəsinin həkimi Lətafət xanım Dadaşova. İnfeksiyanın yayılması ilə bağlı biz danışdıq, sizi dinləmək istəyirik. Bəli, çox təşəkkür eləyirəm əvvəla bizi bu verilişi təşkil elədiyinizə görə və bizi dəvət elədiyinizə görə. Mən xüsusən onu qeyd etmək istəyirəm ki, məhz sulu qəlyan, eləcə də elektron siqaretlər, çünki elektron siqaretlər hal-hazırda çox aktual mövzuya çevrilibdir və tək sulu qəlyan deyil, həm də elektron siqaretlər. Bizim verilişimiz bütün bu mövzuna əhatə edir. Bəli. Buyurun, rahat olun. Bu hər ikisi bir çox insanlar belə düşünürlər ki, həqiqətən də mən siqareti tərk etmək üçün ya sulu qəlyandan ya da ki, elektron siqaretlərdən istifadə edəm, amma əksinə öz alışqanlıqlarını daha da artırırlar və tədqiqatlar nəticəsində sübut olunmuşdur ki, məhz elektron siqaretə aludə olan insanlar tütün çəkmə vərdişi onlarda daha çox inkişaf edir və nəticədə yenidən adi siqaretlərə qayıdırlar və eyni zamanda paralel şəkildə həm elektron siqaretlərdən, həm də ki, adi siqaretlərdən istifadə edirlər və tütün çəkmə zamanı xüsusi məqama diqqət yetirmək istəyirəm ki, məhz digər həkim həmkarlarımın qeyd etdiyi kimi, amma mən başqa bir məqama da nəzər yetirmək istəyirəm.
Biz daha əvvəllər deyirdik ki, ikincili tütün tüstüsü, yəni hansı ki, bir var birincili tütün tüstüsü tütün çəkən insandır, istər adi siqaret, elektron siqaret və yaxud da qəlyan. Bir də var ikincili tütün tüstüsü passiv siqaret çəkmənin bir növüdür. Yəni ikincili tütün tüstüsü bizim siqaret çəkən insanın ətrafa yaydığı tütün tüstüsüdür ki, həmin tüstü ilə insanlar, ətrafdakı insanlar zəhərlənir, xüsusən də uşaqlar və məsələn hamilə qadınlar və digər siqaret çəkməyən insanlar üçün iki qat təhlükədir. Hansı ki, onların orqanizmi daha çox zərərə məruz qalır. Çünki onların orqanizmi bildiyimiz kimi körpələrin alveolları da, bronxiolları da, bronxları da daha zərifdir, sehli qışası və onlar daha həssasdır bu zəhərli maddələrə, zərərli maddələrə. 200-dən çox dəqiq, yəni hesablamalara görə tütün tüstüsündə 200-dən çox toksiki maddə, yəni zəhərli təsir göstərən maddə var və 70-dən çox kanserogen maddə var, yəni xərçəng xəstəliyinin törənməsinə səbəb olan maddə var. Yəni fərqi yoxdur da, siqaret çəkilir, elektron siqaret çəkilir və yaxud qəlyan çəkilir, sulu qəlyan çəkilir. Biz kafelərdə çox rahat görürük ki, gənc analar övladları ilə əyləşiblər, uşaqlar oynayır, onlar isə sulu qəlyandan istifadə edirlər. Uşaq yenə həmin təhlükə ilə üz-üzədir. Bəli, xüsusən onu qeyd etmək istəyirəm ki, ikincili tütün tüstüsündən başqa müasir ədəbiyyatda, artıq tibb ədəbiyyatında üçüncülü tütün tüstüsü də qeyd olunur. Bu da odur ki, məsələn, biz hər hansı bir evdə, məsələn, ata, baba siqaret çəkirsə, orada divanın üzərinə, pərdənin üzərinə və digər əşyaların, xüsusən də yumuşaq mebelin üzərinə, hopur, həmçinin onların paltarlarının üzərinə və o təsəvvür edin ki, nə qədər biz onu təmizləməyə çalışsaq belə, o tam təmizlənmir. Yəni, istənilən yuyucu vasitələrdən istifadə etsək belə, həmin o radioaktiv maddə şəklində, yəni üzərindən müəyyən illər keçdikdən sonra o daha da güclənir və radiasiya şəklində, şualanma şəklində ətrafdakı insanların xəstələnməsinə səbəb olur. Və o evdə böyüyən körpənin gələcəkdə xərçəng xəstəliyinə tutulması tam real bir həqiqətli şərait kimi o uşağın xəstə olmasına, anemiya olmasına və digər xəstəliklərin meydana gəlməsinə biz özümüz o adi görünən siqaretlə biz ona şərait yaradır. Yəni, uşaq evdə yoxdursa, mən siqaret çəksəm, bəli, olar deyə düşünmək çox bəli, yanlış bir düşüncədir. Bəli, həm ikincili tütün tüstüsünü biz xaric etsək belə, üçüncülü tütün tüstüsünü heç cürə xaric eləyə bilmirik və onu da qeyd eləmək istəyirəm ki, elə bir hələ ventilyasiya sistemi bütün dünyada hələ icad edilməmişdir ki, ikincili tütün tüstüsünün səviyyəsini qapalı mühitlərdə təhlükəsiz səviyyəyə yendirsin. Yəni, bu qeyri-mümkün bir şeydir. Yəni, nə qədər də desələr ki, burada ventilyasiya var, qeyri-mümkündür. Və ona görə də Prezidentimizin sərəncamı ilə 2017-ci ilin dekabr ayında biz artıq o qanun imzalandı, hansı ki, qapalı yerlərdə tütün məhsullarından, tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında. Bəli, və bu tütün məmulatlarının məhdudlaşdırılması haqqında qanunun artıq icrasına nəzarət gücləndirilir. Get-gedə bütün dünyada olduğu kimi onun icrasına müəyyən qədər zaman, yəni gücləndirilməsinə müəyyən qədər zaman tələb olunur. Bizdə də get-gedə artıq elə televiziya verilişlərindən də göründüyü kimi artıq bu işin üzərinə düşmüşük və əhalinin marifləndirilməsinə xüsusi diqqət ayırıq. Təşəkkür edirik Lətafət xanım. Yeni Həyat Humanitar və Sosial Dayaq İctimai Birliyinin sədri Nailə xanım İsmayılova studiyamızdadır. Nailə xanım, xoş gəlmisiniz. Çox sağ olun. Nailə xanım, İctimai Birliyinizin də bu sahədə müəyyən araşdırmaları var, çox güman ki. Necə oldu biz siqaret çəkən bir millətdən çevrildi qəlyan çəkən millətə və bu çox dəb halını aldı. Sizcə bu barədə fikirləriniz? Fərq etməkdən biraz da irəli getdik. Əlbəttə. Əvvəla çox sağ olun, təşəkkür edirəm ki, bizi dəvət etmişsiniz belə bir aktual mövzunun müzakirəsinə. Doğrudan da bugün üçün həqiqətən də belə problemli bir məsələdir bu. Çünki biz cəmiyyət içərisində bir təşkilat olaraq, cəmiyyət içərisində vətəndaş cəmiyyətindən daha çox ünsiyyətdə olduğumuz üçün biz daha çox görürük. Burada üç xanım həkim qeyd elədi, çox məsələləri qeyd elədilər. Təşəkkür edirəm onlara da. Təbii ki, biz
ümumiyyətlə vətəndaş cəmiyyətində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları arasında nəinki siqaret, sulu qalyan ümumiyyətlə zərərli vərdişlərlə bağlı olan bütün məsələlərə yox deyirik. Yəni bir ictimai təşkilatlar olaraq təbii ki, zaman-zaman bu istiqamətdə müxtəlif maarifləndirici layihələr həyata keçirilir, eyni zamanda aksiyalar həyata keçirilir. Biz özümüzdə sulu qalyanla bağlı müəyyən aksiyalar varmı? Siqaretlə yetərincə edəsiniz. Sırf sulu qalyanla bağlı. Amma həkimlər iddia edir ki, eyni şeydir. Deməli, eyni insanlar şeydir. Burada mən yanılır. Mən bura gəlmədən öncə bir balaca özüm üçün araşdırma apardım. Doğrudan da gördüm ki, həqiqətən də biz daha çox nədənsə həmişə zərərli vərdiş deyəndə ilk ağlımıza gələn siqaret olur. Amma baxdım ki, sulu qalyan hətta siqaretdən də daha zərərli imiş. Bax, onu daha zərərli eləyən nədir? Ümumiyyətlə, sulu qəlyan necə hazırlanır? Biz sulu qəlyan sadəcə deyirik və vitrinlərdə satıldığını görürük, kafelərdə istifadə olunduğunu görürük. Ümumiyyətlə, nədən hazırlanır, necə hazırlanır, hansı qaydalara riayət edilir, hansılara edilmir? Bütün bunları biz qısa fasilədən sonra öyrənəcəyik. Daha saxlamadan həyati təhlükə gətirən tütündən danışırıq. Qısa fasilədən öncə Nailə xanım bizə sulu qalyanın siqaretdən də nə qədər təhlükəli olduğunu danışırdı. Bəli, demək, Salə xanım, doğrudan da mən gördüm ki, həqiqətən də sulu qalyan siz deməyin sıxılmış tütün imiş, onu isladıb, onu o cürə istifadə edirlər. Doğrusu mən bunu bilmirdim açığı. Kiçik araşdırmadan sonra mənə bu məlum oldu. Bilirsiniz, burada mən bir şey xüsusilə qeyd eləmək istəyirəm. Biraz əvvəl bizim həkim xanım danışdı uşaqlarla bağlı. Mən də fürsətdən istifadə edib bunu demək istəyirəm ki, qadınlarımıza əgər biz fikirləşsək ki, qadın onların reproduktiv sağlamlığından nə qədər bu zərərli siqaret dediyimiz, sulu qalyan dediyimiz nə qədər zərərlidir və onların gələcəkdə həyata gətirdiyi uşaqların sağlamlığını nə qədər garantiya altına almaq olar, bu sual işarəsi altındadır. Çünki biz hal-hazırda sağlamlıq imkanları məhdud uşaqlarla işləyirik və bunun nəticələrini görürük. Hətta mən bəzən analara sual verirəm, niyə bu uşaq bu cürə doğulubdur, hansı səbəbdəndir, bu səhiyyənin günahıdır, yoxsa həkimlərin günahıdır, yoxsa siz hansısa bir səhvlərə yol vermişsiniz və bugünkü bu müzakirədən ağlıma o da gəlir ki, ola bilsin ki, bəlkə də doğrudan da bu uşaqların sağlamlığına elə bizim bu söylədiyimiz məsələlərin də böyük təsiri var. Ona görə də mən hamını çağırıram ki, siqaretə ümumiyyətlə zərərli vərdişlərə yox desinlər. Hə, özümüz də bu aksiyaya qoşulmağa hər zaman hazırıq. Təşəkkür edirəm. Mütləq qaydacıq. Gəlin, siqareti anladıq, sulu qəlyandan danışırıq Hüsalə. Sulu qəlyanın müəyyən bir hazırlanma forması var və xırdalıqları ilə bilmək istəyirik bu prosesin necə baş verir və studiyamıza qəlyançı Mehdi Mehdizadəni dəvət etmişik. Və marketoloq Elşən Məhərovu dəvət edirik. Buyurun, Elşən bəy. Gəlmisiniz. Mehdi bəy, bizə izah eləyərdiniz. Biz bilmirik, yəni necə hazırlanır. Siz bizə izah eləyərdiniz, sulu qalyan necə hazırlanır? Mehdi bəy, gəlin əvvəlcədən başlayaq. Siz müştəri ilə birbaşa təmasda olursunuz, yoxsa siz sadəcə qalyan hazırlayansınız? Müştərinin birbaşa təmasda olur. Gəlin müştəridən başlayaq. Oturublar 5-6 nəfər, çağırırlar və hərəsi bir qalyan növü sifariş edir. Həmin sifarişdən başlayaq. Ümumiyyətlə, həmin insanlar ilk öncə siqaret çəkəndilərmi? Qabaqlarında siqaret olurmu, yoxsa siqareti atıb qəlyana keçən müştərilərinizdir? Hansı daha çoxluq təşkil edir? Siqaret olanda da olur, olmayanda da olur. Olmayan, 50-50. Bəli, 50-50. Nədən başlayır, nə sifariş edirlər? Klient gəlir və sizin tütünləri deyəndə o tütün düzəltib ötürür. Bəli, sadalayır yamsın. Sonrası deyəndə ağır, yüngül, orta, onları düzəlib gətiririk. Yəni ağır da olur, yüngül olur. Yüngül, ağır, orta nə deməkdir? Yəni tütünün həcmindən söhbət gedir, nə qədər tütün ora
daxil olunur? Bəli, ağır tütün də var, yüngül tütün də var, orta tütün də var, cəmşirin də var. Yəni 3-4 cür növləri var. Sifarişə götürdünüz? Bəli. Sifariş götürdük. Sifariş götürdük. Bəzi Almanya, Greyfurt, ananas, onlardan birinin hazırlayırıq, gətiririk, müştəriyə təqdim edirik. Yəni mütləq bu üçü olur da? Bəli. Aydın. Başqa da tütünlər var. Ya tütün, ya ananas, heyva olur, nardı da olur. Necə hazırlayırsınız? Almanı kəsirik, ya greyfurt olsun, ya alma olsun. Kəsirik, oran tütün deşik açırıq və tütün doldururuq. Tütün... Su hissəsinə adi su doldurursunuz. Bəli, ardakı filtrasiya olur bəli, həmin tüstü. Klient gəldiyi ki, kola, süt, başqa şeylər, içkilərdən əlavə eləyin, biz onda əlavə eləyirik. Hətta spirtli içkilər əlavə eləmiyorlar, o suyun əvəzinə. Bəli. Onda tüstü ilə spirtli içki qarışır bir-birinə. Bəli, neçə ildir qəliyancısız mıydı? 2012-dən. 2012-də. Bəli. Almadan, deyək ki, spirtli içkidən sonra başqa nələr əlavə eləyirsiniz ora? Bu spirt içkiləri suyun əlavə eləyir, suyun yerinə əlavə eləyirik. Aha, sonra? Yəni, suyun yerinə əlavə eləyəndən sonra almanı qoyuruq aparatın üstünə. Aparatın üstünə qoyanına kömürü qoyuruq. Kömürü qoyuruqdan sonra xot deyib aparır müştəriyə təqdim eləyir. İstənilən kömürü orada istifadə eləmək olur? Bəli, manqalda yanır. İstənilən kömürü? İstənilən yox. Sırf qəlyan ağac kömürü və limon. Limon ağacından hazırlanır bəli. O kömür. Fındıq ağacından da olur, limon ağacından da olur. Fındıq ağacından və limon ağacından. Bəli. Deməli, qalyan həm də fındıq və limonun qənimidir. Bunu da öyrəndik o bugün. O da bu faktor da var. Gətiriniz verdiniz müştəriyə. Müştəri istifadə elədi. Yəni, deyək, bir saat əyləşiblər, iki saat əyləşiblər bu müddət ərzində qalyanı yeniləyirsiniz, yoxsa? Bəli, köhnə qreyfurda atırıq, təzəsini. Məsələn, hansı müddətdən dəyişirsiniz? 45 dəqiqə, 50 dəqiqə beləndirsən, klientə müştəri çəkir, durandan sonra gətib aparatı yuyuruq, təmizləməyiz. Necə yuyursunuz? Krantın altında, yəni təmiz. Sadəcə suya tutub çəkirsiniz geri? Bəli, suya içini təmiz yuyuruq, şampanla yuyuruq. Yəni dizinfektə etmirsiniz siz onları? Xeyr, o həftən axırı. Xortumları... Həftədə bir dəfə sadəcə, həftədə bir dəfə dizinfeksiya edilir. O pişir, bəli. Amma yəni, həftə ərzində qalyanla... bir neçə müştəri eyni qalyandan istifadə edir. Xeyr, qəlyan getdi müştəriyə, gələndən sonra yuyulur. Yuyulur da, dizinfeksiya edilmir axı. Müsələ xanım, qəlyan özü yuyulur, amma onu... Aparat özü yuyulur, yəni greyfurt yuyulmur. Greyfurtlar hamısı təzə olur, almalar təzə olur. Aparat özü yuyulur, amma qəlyanın ən problemli infeksiyanın daşıyıcısı olan mənbələrdən biri onun xortumu adlanan bir yeridir. Hansı ki, onu yumaq, onu təmizləmək, müəyyən orada üsullar var onu təmizləmək üçün, amma çox, çox çətindir, gəlizdir. Bu xortum vasitəsilə bir neçə insan qəlyanı çəkir, nəfəs alır, nəfəs verir. Məncə, ən qorxulu tərəfi oradır. Düzdür mü, Lətəfəd xanım? Əlbəttə ki, bu həm infeksiyaların meydana gəlməsinə səbəb olur. Yəni, qəlyanı daha əvvəl istifadə etmiş insanın və ondan da əvvəl istifadə etmiş insanın nəfəs verdiyi hava, yəni qarışır orada, bizim boruda qalır və həmin o qəlyanın borusunda, hansı ki, o çox bahalı maddələr tələb olunur ki, bu qəlyanın həmin borusunu təmizləmək üçün mən sizi əmin edirəm ki, 99% yəni təmizlənmir və dezinfeksiya olunmur. Yuyula bilər və onu da deyim ki, yəni bu faktdır da, qəlyan istehsal eləyib pul qazanan adam, yəni çörəyi, daha doğrusu xalq dilində desək, çörəyə qəlyandan çıxan adam təbii ki, qəlyanı müdafiə edəcək ki, təmizləyirik. Amma özü də dediyi kimi su ilə yuyurlar və adi su ilə yuyanda heç bir dezinfeksiya eləməkdən söhbət gedə bilməz. Hətta mən onun su ilə yuyulmağına belə şübhə edirəm. Mehdi bəy, qəlyanxanalardan qəlyanxanalara fərq var. Əlbəttə ki, bəziləri insaflı işləyir, bəziləri gəlin etiraf edək ki, insafsız işləyir. Ən bunun çıxış yolu məncə xortumların bir dəfəliyi olmasıdır. Hən, Lətəfət xanım? Bəli, tamamilə doğrudur. İcazənizlə mən bir müdaxilə edim. Məsələ ondadır ki, təkcə nəfəsdən gedən, necə deyim, havadan söhbət getmir. Burada həm də ağız boşluğunun istər-istəməz tüpürcək vasitəsilə nəfəs aldıqca o tüpürcək
ürək hissəcikləri o xortumun içinə daxil olur. Hər bir insan bədənində, istəyir dəri üzərində, istəyir ağız boşluğunda, istəyir gözdə, istəyir qulaqda, biz belə bir tibbi termin var, şərti patogen mikroorqanizmlər var. Yəni, bu mikroorqanizmlər bizimlə fəaliyyət göstərir, bizimlə yaşayır, onlar bizdə xəstəlik yaratmır. Yəni, onlar bizim orqanizmə alışqandır. Amma bizim orqanizmdən digər bir orqanizm o düşərsə, məsəl üçün, bir ətrafda 5-6 nəfər dost durursa, o münçdüku dəyişsələr belə, o xortumun içindəki o hissəciklər bir insanda bu xəstəlik törətmirsə, digər bir insanda bu xəstəlik törədə bilər. O da adi suyla çətin gedən. Eyni ilə adi bir qulaqçıqları indi tövsiyə edirlər ki, hər kəsin öz şəxsi bir qulaqçığı olsun, nəinki bu ağızdan gedən bir bu problem. Bunun fonunda da həm şərti patogen floralar xəstəlik törədir. Hətta bizim klinikada neçə dəfə biz rast gəlmişik ki, qəlyandan istifadə eləyənlər, hətta qəlyan yəni bu hazırlayan şəxslərin arasında vərəm xəstəliyi tapılır. Halbuki özlərinin də xəbəri yoxdur. Yəni bunlar nə qədər o şəraiti, qaydaya əməl etsələr belə, dezinfeksiya olunmasa bu infeksion xəstəliklər yayılmaqdadır. Deməli, qəlyanlə bağlı diqqət yetirdiyimiz məqamlar odur ki, dezinfeksiya olunmalıdır, nə qədər təhlükəsi var. Bütün bunlar bir yana, hələ bir də belə bir metoddan istifadə edirik. Əyləncə mərkəzlərinin, kafelərin qarşısından keçərkən yazıb elan vururlar. Qadınlara qəlyan pulsuzdur. Bilmirəm, mən oradan keçərkən özümü bütün qadınların yerinə təhqir olunmuş hesab edirəm. İstəyərdim marketoloq bu məsələyə aydınlıq gətirsin. Eşim bəy, Alabazar versin, qəlyanlarını satırlar, insanları zəhərlirlər və s. və ilaxır. Yəni, qadın niyə təhqir olunur? Öncəliklə, mən bugünkü proqramda iki mövqədə olacam. Bir, proqram boyunca iqtisadçı və marketoloq mütəxəssis mövqeyim olacaq, hansı ki, biznes dünyasının içində olan bir şəxs olaraq. Bir də ən sonda vətəndaş mövqeyim olacaq. Bunlar bir-birindən çox da fərqli deyil, bir-birini dəstəkləyən mövqeylər olacaq. Bunu deyim ki, bəri başdan. Sualınıza cavab olaraq onunla başlayayım. Sonra mən foyədəykən müəyyən bir zərərlər və sağlamlıq məsələlərindən bağlı müəyyən bir çıxışlar oldu. Onları dinlədim. Toxunacaq. Qadınlardan başlayaq. Qadınlardan başlayaq. Qadın bədəni və yaxud da qadının kommersiya aləti kimi istifadəsi sadəcə qəlyanxanaya aid deyil. Siz paltar aldığınız zaman da qadın bədənini görürsünüz. Üzr istəyirəm, qadınlar alt paltarları seçərkən də qadın bədəni istifadə olunur. Moda dəfirlərində qadın bədəni istifadə olunur. Maşınlarda qadın bədəni istifadə olunur. Son 100 ildir qadın bədəni və qadın kimliyi kommersiya aləti olaraq istifadə olunur. Bu yadırğanmayan bir şeydir. Sadaladıqlarınız gözəldir, amma burada qəlyan qadınlar üçün pulsuzdur. Qəlyan qadınlar üçün pulsuzdurun yanında dünyada belə bir təcrübə var. Klublarda, barlarda, restoranlarda birinci içki qadınlar üçün pulsuzdur. Bu bir marketinq alətidir, müştərini cəlb etmək üçün. Müştərini cəlb etmək üçün. Və orada qadınların istifadə etdiyi və yaxud da ora çalışanıdırsa, ora personaldırsa, qadınların orada istehlak etdiyi həmin o içkilərin böyük bir miqdarı ya pulsuz olur, ya endirimli qiymətdən olur. Bu, ondan ötəridir ki, ora gələn müştəri daha çox pul xərcləsin. Həm də ki, ora gələn bəylər görsünlər ki, burada qadınlar var. Burada qadınlar var. Məsəl üçün, başqa bir case kimi deyək, bəlkə də bir şəhər əfsanəsidir. Bakı şəhərində 3-4 il bundan qabaq çox məşhur qəlyan xanalardan biri açılmışdı, hansı ki, ilk dəfə bahalı qəlyan və bahalı segmentə xitab edən bir qəlyan xanaydı. Çox uzun bir müddət bunlar müştəri çətinliyi çəkirlər və müştərilər bura gəlib getmir. Sonda belə bir addım atırlar. Çox lüks maşınları rentəkarlardan alır və həmin bu qəlyan xananın qarşısında park eləyirlər və içərdən də öz adamları ilə doldururlar. Bu, artıq çölə o mesajı verir ki, bura sizin üçündür, ay bahalı müştəri və bahalı yerdə oturub daha çox pul xərcləmək istəyən müştəri. Yəni, biz marketoloqlar, belə deyək də, mal satmaq istəyənlə mal almaq istəyən arasındakı o zənciri quran şəxslərik və orada lüks maşından istifadə olunub, başqa bir yerdə yaxşı musiqidən istifadə olunur, başqa bir yerdə parfümdən istifadə olunur və sözü gedən yerlərdə də qadınlardan istifadə olunur. Yəni, bu etikdir və ya deyil, müzakirəyə açıq bir mövzudur, amma bir biznes alətidir. Dediyim kimi, paltar satanlar da qadın bədənini istifadə edir, kosmetika satanlar da qadın bədənini istifadə edir. Kosmetika və geyim qadın üçündür. Davam edək, ikinci məsələyə münasibətinizi bilmək istəyirəm. Tam olaraq? Bir az öncə deyirdiniz ki, mən həm marketoloq olaraq, həm iqtisadçı olaraq sulu qəlyan barədə fikirlərim var. Sulu qəlyan barədə, ümumi olaraq tütün barədə istəyirsinizsə fikirlərimi deyim.
Dünyada 130 ölkənin 130 ölkədə hardasa statistik olaraq tütün yetişdirilir və Azərbaycan da bu ölkələr arasındadır. Postsovet ölkələri arasında Özbəkistandan sonra hal-hazırda da ikinci ən çox tütün istehsal edən ölkəyik və bunu sizə deyim ki, tütün və yaxud da həmin o siqaret dənəsi dünyaya belində vergi yükü ilə doğulan bir məhsuldur. Onun min ədədi üçün dövlətə artıq istehsaldan öncə, hələ sıxablaşmadan və satışa çıxmadan öncə istehsalçı şirkət aksiz markası üçün dövlətə vergi ödəyir. 2019-cu ildə dövlətə idxal məhsullardan, idxal tütündən vergi daxil olmaları aşağı yuxarı 120 milyon manat ətrafındadır. Yerli istehsalınsa artıq 2 dəfə artım bir, belə deyim, artan bir rəqəm templə gedir və aşağı yuxarı bir 50 milyon manat ətrafında bir vergi daxil olmaları var. Tütün əslində dövlətin iqtisadi olaraq bəsləndiyi və qeyri-neft sektorunda Azərbaycanda hal-hazırda texniki bitki olaraq pambıqdan sonra dövlətin daha çox investisiya elədiyi və cənab prezidentin də 2016-cı ildə səhv eləmirəmsə bir bu mövzu ilə bağlı fərmanı vardı. Tütün və tütünçülüyün Azərbaycanda inkişafından bağlı dövlətin birbaşa olaraq dəstəyi var. Və ikinci bir məsələ deyim. Dünyanın top 10 tütün istehsalçı şirkətlərinə baxdığımız zaman dünya üzərində bunların onlardan üçü buradadır. Aşağı yuxarı 150 milyard dollarlıq bir dövriyyəsi var. Bu fantastik bir rəqəmdir. İndi hər kəs bu tütünün zərərli olmağından, ölümcül olmağından və bənzər faktorlardan danışır. Amma bir dənə sual verirəm mən marketoloq olaraq. Mən pul qazandığım yeri niyə tıxayım, niyə öldürüm o istehlakçını? Nəzərə alsaq ki, biz marketoloqlar aksiz vergili məhsulları istehlakçımıza çatdırmaq üçün olduqca az bir kommunikasiya alətlərini istifadə edə bilirik. Demək olar ki, eləyə bilmirik. Və bu müştəri bizim üçün çox baha başa gələn müştəridir. Və dolayı yoluna biz o müştərini bir şəkildə qazanmışıqsa, dünyada aşağı yuxarı bu beynəlxalq tütün araşdırmalarının institutunun verdiyi bir məlumat ki, 1 milyardın üzərində siqaret istehlakçısı var aktiv şəkildə. Biz bu 1 milyardı qazanmaq üçün milyardlarla pul xərcləyiriksə, onu niyə öldürək? Yəni, sual bundan ibarətdir. Əslində, araşdırmalara baxıldığı zaman, belə deyim, tütün xəstəlikləri və tütünün yol aça biləcəyi xəstəliklər risk daşıyıcıları deyilir. Beynəlxalq araşdırmalara baxsaq ki, proqrama dəvət alandan sonra mən ciddi bir araşdırma elədim üçündür. Risk daşıyıcıları deyilir və məsəl üçün 2018-ci ildə Amerikada 3 milyon insan ölümü qeydə alınıb. İlk 10, belə deyim, crime arasında da, ölüm səbəbi arasında tütün yoxdur. Birinci yerdə duran məhsul, bilirsiniz hansı səbəbdir? Aşağı yuxarı 25%. Ürək damar yollarının xolesterol səbəbindən tıxanmasından insanlar ölür. 700 min nəfər. İcazənizlə mən müdaxilə edeyim. Tam buyurun. Bu yerdə həmən o onluq siyasında, hı-hı, ən vacib 10 ölüm səbəbi siyasında, Ümumdünya Səhiyyə Təşkilatının siyasında 2016-cı ildən bu yana üçüncü ölüm səbəbi bilirsiniz nədir? Ağciyərlərin xroniki obstruktiv xəstəliyidir. Tütündür mü səbəbi? Bir dəqiqə. Ağciyərlərin xroniki obstruktiv xəstəliyi bundan əlavə dünya üzrə ikinci əmək qabiliyyətini itirilməsi səbəblərindən sayılır. Bu xəstəliyin 95% halda yaranma səbəbi məhz tütün çəkmədir. Və sizin o dövlətin deyirsiniz ki, qazandığı o pulu dövlət ondan qat artıq xərci xərcləyir həmən bu xəstələrin müalicəsinə və xəstəxana məsrəflərinə. Dövlət üçün, İndi bax bunu iki tərəzidə ölçmək lazımdır. Gənc nüfus, ki əsas tütün istehlakçısı gənc nüfusdur, dövlət üçün gənc nüfus olduqca güclü bir resursdur. Həm iş gücü olaraq, həm nəsil artımı olaraq, həm sabah savaş halında orduda istifadə olaraq dövlət sözü gedən gənc nüfuzunu bilə-bilə niyə ölümə götürsün ki, əgər dediyiniz kimidirsə? Yəni, mövzu bundan ibarətdir ki, risk daşıyıcılığı tütün istehlakçının bütün araşdırmaların sonunda risk daşıyıcılığı mövcuddur. Amma adını unutdum, bir Alman araşdırmacının 30 il boyunca laboratoriyada istər laboratoriya həmin bu heyvanlar, sıçanlar və laboratoriya heyvanlar üzərində, istər insanlar üzərində bir araşdırması var. Adamın sonuç olaraq, belə deyim, nəticəsi budur ki, həmin araşdırmanın sonunda 30 ildə birbaşa tütün təsirindən ölən insana rast gəlmədim. Tütün risk daşıyıcılığı verir mənə, amma öldürmür məni. Tütün ölümü gətirən xəstəliklər yaranır. Bu diskussiyaya qayıdacağıq, hörmətli bəylər, xanımlar. Bizim studiyamızda, deməli, Bakı Dövlət Universitetinin Sosial İş Kafedrasının müəllimi, sosial işçi Elvin Muradov əyləşib. Elvin bəy, xoş gəlmişsiniz. Elvin bəy, sizin müşahidələriniz nə deyir? Universitetdə ümumiyyətlə tələbələr tendensiya
qalxırmı siqaret çəkənlər, qəlyan çəkənlər? Ümumiyyətlə sizin küçənizdə orada qəlyan xanalar maşallah günü-gündən çoxalır. Tələbələr arasında tələbat nə qədərdir? Buyurun. İlk olaraq mikrofonu yaxın tutun. İlk olaraq müəyyən stereotiplərdən və mifflərdən danışmaq istəyirəm. Yəni ilk olaraq belə deyilir ki, misal üçün qəlyanın zərəri siqaretin zərərindən azdır və ya qəlyan insanlara zərər vermir. Belə bir stereotip var. Elə bir fikir var, bəli. Bəli, bu mif insanların beyninə hop durulubdur. Və insanlar çox rahat şəkildə düşünürlər ki, bəli, hətta siqaret çəkməməklərinə, qəlyan çəkməklərinə bəraət qazanırlar. Yəni deyir, mən qəlyan çəkirəm, siqaret çəkmirəm və bu mən özümə bir o qədər güclü ziyan vermirəm. Digər məsələ nədən ibarətdir? Ümumiyyətlə, belə götürək, Ümumdünya Səhiyyə Təşkilatı olsun, sonra götürək, Böyük Britaniyanın kardiyologlar fondu var, daha sonra götürək, Dünya Bankının özünün araşdırmaları var və bu araşdırmalar özü göstərir ki, qəlyan istifadəsi siqaret istifadəsindən daha təhlükəlidir. Nəyə görə daha təhlükəlidir? Bunu qısa şəkildə izah edim, statistikanı izah edim. Bu, birincisi onunla bağlıdır ki, aparılan araşdırmalar göstərir ki, ən çox 18-24 yaş aralığında olan insanlar, gənclər, daha çox qəlyandan istifadə edirlər. Burada iki faktor var. Birinci faktor nədən ibarətdir? Birinci faktor sosial şəbəkələrdir. Yəni, sosial şəbəkələrdə bu bir növ trendə çevrilir. Trendə çevrildiyi üçün və bunu trendə çevirən insanlar da bir çox hallarda sima olurlar. Və bu simaların arxasından gedən insanlar var. Tanımış sima. Bəli. Bu insanların arxasından gedən insanlar, onları özlərinə idol seçənlər var. Bu bir. Trend də elə bir şeydir ki, günü-gündən artır, yayılır. İkinci məsələ nədən ibarətdir? İkinci məsələ ondan ibarətdir ki, insanlar bir çox hallarda gedirlər dost məclisi deyək. Dost məclisində otururlar və bunlar inanırlar ki, yəni belə bir mif var ki, bu müşdük dəyişirsə problem yoxdur. Amma bu ağız-ağız gəzir. Bu da var. Yəni, mən bilmirəm mənim dostum hansı xəstəliyin daşıyıcısıdır. Bunu da bilmirəm. Digər bir məsələ nədən ibarətdir? Digər bir məsələ ondan ibarətdir ki, bu qəlyanın istifadəsinin trendə çevrilməsi ümumiyyətlə artıq bir növ sosial şəbəkə həddində aşıbdır. Yəni, bir növ artıq bu elə bir həddə gəlib satıbdır ki, bu gəzən reklam xarakteri alıbdır. Yəni, insanlar bir növ buna şəxsiyyətini təsdiq etmək forması kimi də baxırlar. Bəli, yəni, mən artıq idarə etmədən çıxıb, hətta insanlar daha deyək ki, öz sosial şəbəkə hesablarını, öz profil şəkillərini daha cazib etmək üçün əksər hallarda qəlyanla şəkil çəkdirirlər. Elvin bəy çox haqlıdır ki, mənim indi də yadıma düşdü ki, doğrudan da müğənnilər açıq-aşkarını öz sosial şəbəkələrində, öz profillərində qəlyan çəkərək həmin qəlyan xanaları, həmin qəlyan növlərini reklam edirlər. Elvin bəy, çox maraqlı məqama toxundunuz. Biz mütləq qaydacıyıq, mövzumuzu davam etdirəcəyik. Qısa bir fasilədən sonra sabah saxlamaya rəfirdədir. Sulu qəlyan və siqaretlərdən danışırıq. Sabah saxlamayaq efirdədir. Biz bugün siqaretin və sulu qəlyanın ziyanlarından danışırıq. Ümumiyyətlə, sulu qəlyan siqareti əvəz edə bilərmi? Sulu qəlyan çəkən insanlar özlərini alladırlarmı, alladmırlarmı? Bu suallara cavab tapmaq istəyəcəyik. Fasilədən öncə Bakı Dövlət Universitetinin Sosial İş Kafedrasının müəllimi Elvin Muradov deyirdi ki, çox maraqlı fikir bölüşdü ki, tanınmış insanlar sosial şəbəkələr vasitəsilə sulu qəlyanın təbliğ təşviqat kampaniyasını aparırlar. Bu düzdürmü, düz deyilmi? Buyurun, fikrinizi tamamlayın. Mən ikinci məsələyə toxunmaq istəyirəm. İkinci məsələ ondan ibarətdir ki, bir çox oyun zalları var ki, həmin oyun zallarında bilirsiniz ki, yaş həddi qoyulmur və bu oyun zallarında indi reklam kampaniyası keçirilir və bir saat, iki saat oynayana qəlyan pulsuz verilir və ya belə bir aksiyalar da vardır. Və tutaq ki, bunu yetkinlik yaşına çatmış insanlar istifadə edir. Amma həmin zalda yetkinlik yaşına çatmamış insanlar da var. Zallar iki yerə bölünür. Var ki, zallar tütün məmulatları istifadə edən insanlar ayrı otaqlarda olur, istifadə etməyən insanlar ayrı otaqda olur. Amma elə zallar da var ki, bunların hamısı bir məkanda olurlar. Və onu qeyd eləmək lazımdır ki,
həmin insanlar əgər o məmulatdan istifadə edirsə, tütün məmulatı, fərqi yoxdur, siqaret mi deyək, qəlyan mı deyək, əgər bundan istifadə edirsə, çəkməyən insana daha çox zərər verirlər. Bu da araşdırma mövzusu olan bir məsələdir. Yəni, böyük ticarət mərkəzində siqaret çəkmək olmaz, amma qəlyan xanası var hər hansı bir küncdə və əlbəttə ki, o tüstü hər yerə yayılır. Bir də bir məsələ toxunmaq istəyirəm. Bayaq qeyd elədim, İngiltərədə Kardiyologlar Fondunun araşdırması var. Bizdə, misal üçün, 1 dekabr 2017-ci il qanunu vardı ki, bu qanunda tütün məmulatlarının istifadəsi məhdudlaşdırılması haqqındadır. İngiltərədə də bu qanun qəbul olunubdur, amma orada müəyyən bir şey yaddan çıxmışdı. Bu, sulu qəlyan istifadəsi idi. Və sulu qəlyan istifadəsi yaddan çıxdığı üçün bu qanun çıxandan sonra açıq məkanlarda sulu qəlyan istifadəsi 200%-ə qədər artmışdı. Və daha sonra bu, yəni bu kardiyologlar assosiasiyası buna etiraz etməyə başladılar və bunun nəticəsində, yəni onlar bildirdilər faktorlar. Hətta deyək ki, əgər bugün siqaretdən qorunmaq üsulları vardırsa da, yəni siqaretdən qorunmaq deyəndə siqaretdən canını qurtarmaq istəyən insanlar var ki, onların müalicə yolları vardır. Bu eyni şeylər tütün istifadəsi, qəlyan istifadəsində də vardır. Amma bu bir o qədər aktual olmadığı üçün və trendlərdən düşmədiyi üçün hələ bu məsələ bir o qədər aktuallıq qazanmayıbdır. Lakin istisna olunmur ki, gələcəkdə yəni insanlar eyni ilə siqaretdən qurtulmaq istədikləri kimi qəlyandan qurtulmaq istəyəcəklər. Bunun üçün də həkimə müraciət edəcəklərmi, etməyəcəklərmi? Blogger Samir İskəndərov studiyamızdadır. Samir bəy, biz sosial şəbəkələrdə qəlyanın, siqaretin, elektron siqaretin, ümumiyyətlə tütünün təbliğatı ilə məşğul olan insanlardan danışdıq. Bir də daima onun əleyhinə fəaliyyət göstərən, əleyhinə ziyanlarından yazan insanlar var. Müşahidələrinizi dinləmək istəyirik. Əvvəlcə hər birinizi salamlayıram. Sizə öz təşəkkürümü bildirmək istəyirəm ki, yəni bizim sağlamlığımızın qayğısına qalaraq, yəni studiyamıza 3 xanım həkimi çağırmışsınız. Bəli, əslində yəni hər bir şeyin yəni ziyanı var. Həm siqaretin, həm qəlyanın, həm də ki, yəni bir çox digər vasitələrin. Amma belə bir şey var ki, yəni sırf 90-cı illərə qədər araşdırmalara baxsın, yəni siqaretin satışını, yəni marketingini çoxaltmaq üçün əvvəllər dedilər ki, siqaret insan sağlamlığı üçün xeyirdir. Yəni belə bir şüar altı ilə satırdılar və xanımlarımızın burada qeyd etdiyinə görə, yəni həkim xanımımızın, yəni onlar araşdırıb internetdə və belə bir nəticəyə gəliblər ki, amma bir şey də sizin nəzərinizə satım ki, misal üçün, yəni pilot olmaq üçün yəni 10 il, 5 il yəni kitab oxumağa ehtiyac yoxdur. Əgər siz bir neçə dəfə sükan arxasında oturub o təyyarəni test etməsəz, yəni siz pilot ola bilmərsiniz. Yəni bu məsələ var. Bir də ki, bunu demək istəyirdim ki, yəni mən özüm sosial şəbəkələr, bəli, hətta bir neçə dəfə yəni testlər etmişəm. Siqaret daha çox ziyandır yoxsa qəlyan. Amma orada yəni mənim özüm bu araşdırmalara inanmağıma yəni baxmıyor. Düz, yəni mən özüm istifadə edənim. Yəni siqaret çəkən deyirəm, amma qəlyan həftədə bir dəfə, iki dəfə yəni belə dostlarla istifadə edirəm. Yəni bunu da nəzərə alsaq, yəni sırf özüm istifadə etdiyim üçün və düzdür, hər kəsin yəni sağlamlığı onun üçün. Hansı riskləri gözləyirsiniz? Və araşdırma aparmışsınız? Bəli, yəni araşdırmanı aparmışam. Əslində ziyan olaraq deyilənə görə, yəni ciyərə su yığır, nəsə belə bir şeylər görmüşəm. Amma sırf o siqareti çəkərkən, onun filtrində yaranan o sarılığı, yəni mən qəlyanda görmədim. Nikotindən söhbət gedir. Bəli, nikotindən. Sonra isə, yəni misal üçün, orada dedilər ki, qəlyanın içərisində olan su o filtr rolunu oynayır, yəni ona görə olmur. Və mən götürdüm sadəcə qəlyanın, yəni çaşqasını çıxartdım və siqaretin isə filtrini. Yəni, elə bir ki, çaşqa yerinə, greyfrut yerinə qoydum 2 ədəd siqaret və başladıq, yəni onu tosonala çəkmək, yəni belə bir eksperiment apardım və gördüm ki, yəni orada heç bir şey dəyişmir. Yəni, siqaretin filtrinin, yəni necə nikotin yığılırsa, sarı rəngdir. Yəni, mən süni şəkildə düzəltdim, yəni salfetkaya da, yəni o cürə sarı rəngdə artıq, yəni nikotin yığılırdı. Və burada öz düşüncəmə belə ortaya gəldim ki, düzdür. Əslində, hər bir şeyin ziyanı var. Hətta alimlərin yəni, təzəliz araşdırmasına görə, hətta bu yaxınlarda yeni bir sənədli film çıxıb, deyilənə görə ət belə yəni, insan ömrünə yəni, ziyandır. Almanı da 15 dənə bir dəfə yiyərsən, ziyan var. Yəni, hər bir şeyin ziyanı var, amma baxır, yəni, nə miqdarda. Aydındır, təşəkkür. Mən istəyədim tamaşaçı sualları ilə davam edək. Tamaşaçılarımız soruşur ki, Səhiyyə Nazirliyi niyə qəlyan istifadəsinə bir dəfəlik qadağa qoymur? Bu qədər zərərli olduğunu bilə-bilə niyə qadağan etmirlər? Eyni ilə keçən dəfə siz enerji içkilərində müzakirə elədiniz, niyə qadağalar qoyulmur deyə soruşur. Hətta bir tamaşaçımız da yazır ki, qəlyanın zərərli olduğunu bilə-bilə bu sulu qəlyan istifadə olunması üçün İAŞ obyektlərində lisenziyalar
var, niyə geri alınmır? Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin Səhiyyə Siyasəti və Planlaşdırma Şöbəsinin müdür müavini Lətafət xanım Dadaşova tamaşaçılarımızın sualını cavablandırmağa xahiş edirik. Eləyirəm. Bunlar elə suallardır ki, birinci sualdan başlamaq istəyirəm. Səhiyyə Nazirliyinin belə bir səlahiyyəti yoxdur. Əgər Səhiyyə Nazirliyinin belə bir səlahiyyəti olsaydı, çoxdan onu, yəqin ki, digər həkim həmkarlarım da amma biraz öncə Elvin bəy digər bir ölkənin təcrübəsini misal çəkdi ki, bu bənd qanunda unudulmuşdu. Kardioloqlar Assosiasiyası müraciət etdi. Bəli, yəni, bir həkim ordusu var da, bəli, müraciət eləyə bilərlər. Təklif kimi fikir irəli sürə bilərlər, deyilmi? Bəli, biz fikir, təkcə fikir irəli. Mən Səhiyyə Siyasəti Şöbəsinin müdür müavini olaraq bu işə xüsusən bu işə daha çox diqqət ayırırıq və maarifləndirmə işinə də xüsusi diqqət ayırırıq. İstər universitetlərdə, istər peşə məktəblərində gənc əhalinin gənc kateqoriyasında və həmçinin kütləvi informasiya vasitələrində də həmçinin və xüsusən qeyd etmək istəyirəm ki, əhalinin əsas ölümünə səbəb olan, tək bu mənim fikrim deyil, Ümumdünya Səhiyyə Təşkilatı bar-bar bağırır ki, insanların, hər demək olar ki, bütün ölkələrdə insanların ölümünə səbəb olan əsas xəstəliklər qeyri-infeksion xəstəliklərdir hal-hazırda və qeyri-infeksion xəstəliklər bəzi ölkələrdə 70%, bəzi ölkələrdə 80% və bunların əsas, yəni bunların içində ola bilər, məsələn, indi oğlan əməkdaşımız həkim deyil. Və qeyd etdi ki, birinci yerdə ürək-qan damar sistemi xəstəlikləridir. Bəli, ürək-qan damar sistemi xəstəlikləri nədən yaranır? Ürək-qan damar sistemi xəstəliklərinin, eləcə də ağciyər xəstəliklərinin, ağciyərlərin obstruktiv xəstəliyinin həkimimiz qeyd etdiyi kimi, eləcə də insanların ən çox ürək-qan damar sistemi xəstəliklərindən sonra ikinci yerdə statistikaya görə duran onkoloji xəstəliklərin yaranmasında əsas risk faktorları, yəni bunların əmələ gəlməsinə təşviq edən səbəblər, bir neçə səbəb var ki, bunların ən önəmlisi, inanın ki, tütün çəkmədir. Çünki yəni, bu qədər ciddi səbəblər varsa, həkimlər, həkimlərdən ibarət olan ictimai birliklər təkliflərlə çıxış eləyə bilərlər. Çıxış edirlər, bəli, onlar çıxış edirlər və dünyada bir iri miqyaslı, o iqtisadi nöqtəyi nəzərdən olan, yəni biz bəzən mübarizəmiz tam şəkildə hələ apara bilmirik. Yəni bütün dünya olaraq, mikrofona dünya səhiyyəsi olaraq biz istəyirik insanların sağlamlığını qorumaq. Burada da biznes maraqları var. Əlbəttə, əgər xüsusən onu qeyd etmək istəyirəm ki, bunu Ümumdünya Səhiyyə Təşkilatı da və digər bir çox qlobal məsələləri müzakirə edən qurumlar var ki və hansı ki bu tütün çəkmə və digər amilləri nəzərə alırlar. Tək tütün çəkmə deyil. Desək ki, onkoloji xəstəliyinin yaranmasının əsas səbəbi təkcə tütün çəkmə deyil. Yəni, tütün çəkmə çox böyük əhəmiyyət daşıyan risk faktorudur. Ondan başqa digər amillər də var. Və xüsusən onu qeyd etmək istəyirəm ki, bizim qanunda Azərbaycan Respublikası Prezidentinin imzaladığı 2017 qanunda. Bəli, 2017-də tütün məmulatlarının məhdudlaşdırılması haqqında olan qanunda həm elektron siqaret, həm də qəlyan və digər siqarlar, siqarellalar... Yeni siqaret növləri çıxıb, qızdırıcı siqaret çəlisi. Bəli, bəli. Bunlar adi siqaretlərə bərabər tutularaq qadağan edilmişdir qapalı yerlərdə və adi siqaretlərə müəyyən olunmuş cərimələr, qəlyan istifadəsinə də yəni qadağan olunmuş təbliğ olunur. Aydın. Xuraman xanım, həm də ki, hormonal pozğunluqlara gətirirdi. Bu xəstəlikləri sadaladı, Lətəfə xanım. Hormonal pozğunluqlar var ki, hansı ki, sizin sayənizdən bağlı. Onu da qısa sadalayardı, zəhmət olmasa tamaşaçılarımız da bilərdi. Böyük məmnuniyyətlə, yəni bütün orqan və sistemləri zədələdiyi kimi, zərər verdiyi kimi, yenə deyirəm, ilk öncə ağız boşluğundan başlayıb, pulmonoloq xanımımız da dediyi kimi, nəfəs yolları, ağciyərlər, sonra mədə boşluğundan
boşluğu, necə ki biz onu tüpürcək vasitəsilə uduruq, yəni mədəyə düşür, qida borusu, mədə, bağırsaq sistemi, bütün fəaliyyət bozulur. Eyni zamanda da ümumiyyətlə istər adi klassik şəkildə siqaret, istər qəlyan, istər vape, elektron siqaretlər, siqarlar və s. və yeni siz dediyiniz kimi çıxan növlər hamısı sadəcə o tərkibində tütün olduğuna görə, o nikotin ilk növbədə sinir sistemini iflic etdiyinə görə buradan başlayır. Yəni birinci dəfə, ilk dəfə fərqi yoxdur, o insan 10 ildir çəkir, 5 ildir ilk dəfə istifadədən sinir sistemi iflic vəziyyətinə amma gətirir, çıxardır. Amma insanlar əksinə deyir, əsəbləşdim, çəkdim, yo, yəqin əksinə güya sakitləşdim. Əslində elə o özü stresdir. Güya stres atmaq üçün siqaretdən istifadə, əslində o orqanizm üçün çox böyük, daxili orqanlar üçün çox böyük stresdir. Və ilk dəfə qəbul edən, yaşından fərqli olmayaraq, insanda əgər müşahidə etmişsinizsə, siqareti çəkən kimi baş gicəllənmə, ürək bulanma, üzr istəyirəm, hətta qaytarma halları, buna biz tibbdə beynin zəhərlənməsi deyirik. Yəni, beyin hüceyrələrinin zəhərlənməsi kimi, yəni iflic vəziyyətində. Hətta bu yeni yetmələrdə Amerikadakı araşdırma niyə orada qadağalar qoydu, xüsusilə də veyplərə? Çünki orada sinir sistemi paraliz olduğuna görə hər bədən götürə bilmir. Çünki yığsaq bir yerə bir 10-20 oğlan uşağını yeni yetmə yaşında, 20 yaş, 18 yaşına qədər də, 20 yaşına qədər hərə bir cür reaksiya verir, hərənin bir orqanizmi var və hətta ilk dəfə istifadədən, yəni həyatını necə deyim, riskə atıb hətta məhv olanda, yəni vəfat İtirən edən insanlar olub ki, ən çox bu Amerikada müşahidə olduğuna görə oradan başlayıb cərmələr. Amerikada, Rusiyada və digər inkişaf etmiş ölkələrdə cərmələr qoyulub, qadağalar qoyulub. O ki, qaldı sırf mənim sahəmə aid. Bütün daxili orqanlara təsir etdiyi kimi, necə ki, ürək damar sistemində infarktın, sinir sistemində insultun ən böyük səbəblərindən biridir. Onkoloji proseslərin Azərbaycanda elə bir ki, hər bir 14 növ xərçəng xəstəliyinin yaranmasına əsas tütün rol oynayır. Eləcə də endokrin sistem. Yəni belə başlasaq, endokrin sistemi yuxarıdan aşağı, yəni yaddan çıxmamalıdır. Qısa deyəcəm, bəli. Ən əsas vəzimiz hipofiz vəzidir, onun fəaliyyətinə təsir eləyir. Boy hormonuna təsir eləyir, boyda gerilmə. Yəqin ki, müşahidə eləmisiniz. Üzr istəyirəm, biraz özünü tərif kimi çıxmasın. Rusiyadan qayıdanda mən tibb universitetini orada bitirmişəm. Mən gedəndə maşallah oğlanlarımız Azərbaycan xalqı onunla məşhurdur da, boylu buxunlu. Qayıdanda mən Bakıda hamı balacan. Yəni mən dedim bu millətə nə olub? Amma mən çox istəyərdim ki, sizin bu çıxışınızı mütləq valideynlər dinləsin. Xüsusilə yuxarı sinifdə oxuyan şagirdlər. Oğlan uşaqlar arasında çox yayğındır yuxarı sinifdə. Bəli, bəli. Bu hormonal sistem elə bir şeydir ki, indi saatlarla danışmaq olar. Vaxtımız məhdud deyə qısa deyəcəm. Əsas da cinsi sferada. Yəni cinsi hormonlara çox pis təsir edir, xüsusilə də oğlanlarda. Qadınlarda da, qızlarda da, oğlanlarda da eynidir. Amma daha çox kişilər istifadə edir deyə və kişilərin də əsas hormon testosteron səviyyəsi çox pis təsir edir. Qadınlarda mentol siqaretlər deyəsən pis təsir göstərir o dediyiniz. Hansı səviyyədə? Mentol siqaretlər pis təsir göstərir. Araşdırma fərqi yoxdur, Azərbaycan, yəni fərqi yoxdur, tütün-tütündür. Cinsi sferada müəyyən problemlər yaradır, prostat vəzi xəstəliklərinə gətirib çıxardır və sonda bu oğlan uşağı gələcəkdə ata olmaq istəyirsə, sonsuzluq problemi və eyni ilə də qadınlarda. Yəni qadınlarda indi mexanizmi danışsam biraz uzundur, amma yenə də yumurtalıqlara çox mənfi təsir edir və gələcəkdə uşaq əmələ, yəni ana əsas uşağın uşaq əmələ gətirmək üçün əsas nəticələnə bilər. Bəli, bəli. Və ginekoloji problemlərdən biri budur məsəl. Tamaşaçımız soruşur ki, mən siqaret tərk etmək istəyirəm və ilkin mərhələ üçün mənə elektron siqareti tövsiyə ediblər. Həqiqətən mas təhlükəlidir. Həqiqətən mən elektron siqareti istifadə eləməklə siqareti tərk edə biləcəm. Var mı belə insanlar praktikada? Əslində elektron siqaret də adi siqaretlərə bərabər tutulur son illərdə. Ona görə bunun heç bir əhəmiyyəti yoxdur. Onsuzsa bir dəfəlik atmaq daha üstündür. Yəni tərk etmək üçün vasitə ola bilməz. Biz xeyr, onu daha çox marketinq ilə adlandıra biliriz. Bəli, bəli. Tərk etmək üçün bu insan sadəcə iradəsini toplamalıdır. Əgər iradəsi yetmirsə, xüsusi həblər istifadə olunur. Xüsusi dəri üzərinə yapışdırılan applikatorlar istifadə olunur və bundan əlavə onun psixoloqa müraciət edilməsi tövsiyə olunur. Çox miqdarda su istifadə edilməsi, çox miqdarda təmiz havada olması, hansısa fiziki aktivlikdən istifadə edilməsi və s. yəni vasitələrə əl ata bilər belə şəxs. Əlbəttə ki, birinci ayı çox çətin olacaq, çünki bu siqaret çəkmə narkotikdən istifadəyə bərabər edilir. İradə. Bəli, və bu vərdişdən əl çəkmək olduqca çətindir. Amma bir ay, iki ay əziyyət çəkəndən sonra artıq bundan qurtula bilər və ən əhəmiyyətlisi odur ki, o sağlamlığını qazanmış olacaq qısa müddətdə. Təşəkkür edirik. Elşəm mənim, qəlyan işi ilə məşğul olan biznesmenlər iddia edirlər ki, qəlyana qarşı aparılan kampaniya sifarişli kampaniyadır. Siqaret korporasiyalarının, tütün korporasiyalarının bir kampaniyasıdır.
ki onlar öz bazarını yavaş-yavaş itirməyə başlayırlar. Güya ki, media sifarişli şəkildə qəlyanları pisləyir. Biz ictimai televiziyayıq, bizə heç kim heç də sifariş vermir. Bu fikirlərə yanaşmanız necədir? Bayaq Vüsali xanım oxudu qanun və qadağalarla bağlı. 2002-ci ildə Avstraliyadan başlayan belə bir siqaret qutusunun üstündə plain pack dediyimiz, yəni sabit dövlət tərəfindən tənzimlənən və müəyyən qanunlar çərçivəsində istehsal olunan qutu anlayışı çıxdı meydana. Hansı ki, o qutunun üzərində sadəcə sən markanın və ya şirkətin adını yaza bilərsən və ondan əlavə dövlətin sənə orada məcburi olaraq göstərməsini istədiyi simvollar var. Bu skelet simvol ola bilər və ya kömür rəngində ağciyər simvol ola bilər və bənzəri şeylər. Bu qutuların hamısının bu formada istehsalı başladı, belə deyib, kütləvi hal almağa. Qonşu ölkə Türkiyə idarə etmə ideologiyası olaraq tütün, alkoqol və bənzəri məhsullara qarşı təpədən belə deyim, başdan qarşı olan bir hakimiyyət zehniyyətinə malikdir. Türkiyədə son ildə bayaq izləyicinin vermiş olduğu sual qanun və qadağalarla bağlı istəmədiyiniz qədər limitləmələr gəldi. Amma 10 illik statistikaya baxdığımız zaman Türkiyədə siqaret istehlakı ədəd başına son 10 ildə 2 dəfə artıb. Yəni 50 milyard ədədlik bir illik siqaret istehlakından hal-hazırda Türkiyə 100 milyardın üstündə ədədli siqaret istehlakına başlayıb. Və yəni, bu o deməkdir ki, qadağalar cəlbedicidir demək istəyirəm. Qadağalar tam tərsinə cəlbedicidir. Bu zövq məhsuludur. İstər alkoqol, istər tütün, istər sulu qəlyan. Bu bir zövq məhsuludur və siz insana kərə yağının əvəzində simetan ye deyə bilərsiniz. Qaymaq ye deyə bilərsiniz. Tütünün əvəzində bir alternativ verə bilməzsiniz və onu nə qədər qadağa eləyirsinizsə, o qadağalar başlayır insanları tam tərsində bu məhsullara yönləndirməyə. Sözü gedən tütün firmalarının sulu qəlyanla bağlı apardığı, belə deyim, qara PR və ya propagandaya gələndə isə, ikisinin də əsası eyni tütündən, belə deyim, formalaşır. Və bunun heç də bir-birinlə eyni olduğunu düşünmürəm. Elə bir şey bəlkə də müəyyən qlobal müstəvidə var. Ərəb ölkələrində siqaret satışı demək olar ki, minimuma endirilib. Bu, əslində, ərəb ölkələrində biraz istehlak psixologiyasına aid olan bir şeydir. Ərəblər ədədli nəyisə istehlak eləməyi sevən millət deyirlər. Onlar toplu şəkildə, yəni siz Ərəbistanda mağazaya girsəz, bir qutu 250 qramlıq çay alındığını görməyəcəksiniz. Onlar 10 dənə kiloluq çay alırlar. Onların istehlak psixologiyası fərqlidir. Amma böyük bazardır, razılaşın. Böyük bazardır. Bu məsələdə sizinlə razıyam. Bu mövzu qadağa və qanunlarla olmur. Bu dünya göstərir ki, bayaq doktorumuzun da dediyi Rusiya nümunəsində, Rusiya hal-hazırda dünyada siqaret istehlakına görə 5-ci yerdə olan ölkədir. Və istəmədiyiniz qədər qadağa var həmin ölkədə siqaret və tütün istehlakı ilə bağlı. Sadəcə olaraq insanlar öz zövqlərini şəxsi psixoloji və belə deyim, intellektual seçimlər əsasında formalaşdırırlar. O seçimlərə də, bugün indi biz yeni bir veriliş açıb desək ki, şokolad zərərlidir. İnsanlar bizə qayıdıb deyəcəklər ki, yəni necə sübut eləyə bilərsən və yaxud da niyə zərərlidir? Yəni biz zərərlidir deyə gördüyümüz hər şeyin üstündə bu zərərlidir deyib işarəsini vursaq belə, o insanlara tam tərsi həddindən artıq bir maraq formalaşdırmağa başlayır. Yəni insan bilmədiyinin aşiqidir və ya ulaşa bilmədiyinin aşiqidir. Bu istənilən halda. Əlin çatmırsa o sənə maraqlıdır. Bütün mikrofonu Lətafət xanım deyəsə sizinlə razıdır. Dünyada... Qəti şəkildə razı deyiləm o məqam ki, çünki hər bir şey zərərlidir deyib biz onda aptekdə məsələn müxtəlif bizim orqanizm üçün zəhərli olan maddələr var. Hansı ki, biz onları gedib istifadə eləsək, o xəstəlik bizdə olmadığı halda. Mikrofonu da bəli. O həmin müxtəlif o dərmanların peredazirovkasından, yəni dozasının artıq istifadə olunmasından biz həyatımızı da itirə bilərik belə. Amma o məqamla heç də razı deyiləm ki, hər bir şey müəyyən miqdarda zərərdir. Yox, mən elə bir cümlə bulmadım. Yəni, bayaq siz ona oxşar bir cümlə dediniz. Okay. Mən burada xüsusi fikir bildirmək istəyirəm. Bir sıra zərərli maddələr var ki, eləcə alkoqolun özü belə. Bunlar üçün aşağı bir limit həddi müəyyən olunub. Yəni deyilir ki, məsələn, alkoqol tutaq ki, 10-15 mililitrə qədər gündə zərərli hesab olunmur və ondan yuxarısı qanın azdır, bəli, çaxır iç və sair. Ondan yuxarı olanda artıq orqanizmə müəyyən fəsadlar, yəni bunu biz
tədqiqat aparmamışıq. Bütün dünyada tədqiqat aparılıbdır, təsdiqlənib ki, iri miqyaslı tədqiqatlarla. Lakin yeganə məhsullardan biridir ki, hansı ki, məhz tütünün elə bir dozası müəyyən olunmayıb ki, bu dozaya qədər gündə tutaq ki, bir dənə yenə çəkmək sənə ziyan deyil, belə bir şey müəyyən olunmayıb. Çünki onun hətta gündə bir dənə belə çəkilməsi insanda fəsadların meydana gəlməsinə şərait yaradır. Aydındır. Mübarizə metodları çox çətindir. Niyə? Çünki Elşən bəy mənlə razılaşar, həm də məmnuniyyətlə razılaşar. Çünki dünyada artıq elm belə nə qədər nailiyyətləri olsa da, elm belə marketinqə uduzur. Heç bir sahədə elm özü marketinqə üstün gələ bilmir. Ona görə də tütün zərərlidir deyərək biz marketinqin qarşısında çox əlyalın qalırıq. Çünki o qədər baş gücəlləndirici, valehedici satış texnikaları icad edib təklif eləyirsiniz ki, biz sağlamlığını düşünən insanlar, övladının sağlamlığını düşünən insanlar, sabahımızı sağlam görmək istəyən insanlar sadəcə aciz qalırıq. Mən istəyirəm, vətəndaş cəmiyyətinin fikrini bildirəsiniz bizə ki, Nailə xanım, siz nə təklif eləyirsiniz? Mən səhərdən bütün həm bizim doktorlarımızın fikirlərinə diqqətlə qulaq astım. Eyni zamanda burada bir yoldaş da əyləşib ki, hansı ki onu təklif, müştəriyə təklif eləyir. Digəri çox pis oldum burada bir gəncimiz blogerdir, səhv eləmirəmsə, sanki bir növ təlqin eləyən kimi oldu. Bu da məni biraz içimi acıtdı. Ən çox da acıdan marketoloqun məsələ dediyi fikirlər oldu, sözün doğrusu. Bəli, doğrudur. Dünyada ticarət çox gözəl bir şeydir. Pul qazanmaq çox gözəl bir şeydir. Amma düşünmürəm ki, insanların sağlamlığı hesabına bu pulu qazanmaq və onu rahatlıqla həzm etmək buna qarşıyam qətiyyən. Amma çox sağ olun, təşəkkür edirəm. Amma mən nə təklif eləyərdim? Bax, hazırda burada apardığımız söhbətlər bir hissə insanın buna qarşı çıxmağı, digərlərinin onu təlqin etmək və yaxud da təbliğatını aparmağı. Bu, təbii ki, televiziya bunu o mənada bu verilişi hazırlayıbdı ki, biz yəni buna qarşı öz fikirlərimizi söyləyək və insanlar da bilsinlər ki, doğrudan da siqaret... Sadəcə bir marifləndirmə proqramıdır. Bəli, marifləndirir. Bəli, bəli, doğrudan da mən sizi çox təqdir eləyirəm bu mənada. Amma təklifim nədir? Mən düşünürəm ki, bu istiqamətdə çox gözəl marifləndirici daha başqa bir alətlərə əl atmaq olar. Məsələn, deyək ki, çayxların hazırlanması, çox belə qısa, necə deyim, ölçülü çayxlar olur ki, bir 30 saniyə ərzində və yaxud da 15 saniyə ərzində insanlara o fikri aşılamalıdır ki, həqiqətən də bunun zərərli tərəflərini. Mən demirəm, yenə də deyirəm. İctimai televiziya nadir kanallardan biridir ki, tanımışların siması ilə hər gün, bəlkə görmüşsünüz. Azər müəllim, mən hər gün səhər dururam, ictimai televiziyaya baxıram. Axşam da, biz əlimizdən gələni eləyirik. Axşam da ictimai televiziyaya baxıb televizoru söndürürəm. Təşəkkür edirəm. Çünki ona görə ki, həqiqətən burada marifləndirici verilişlərə çox yer verilir. Bir şeydə xüsusilə burada qeyd eləyəcəm. Bizim xanım həkimlərimiz, onlar həm də anadılar, onlar həm də qadındılar. Düzdür, qadınlara qarşı olan şeylər həmişə mənim içimə acıdır. Amma eyni zamanda uşaqların da düşünmək lazımdır ki, ailədə böyüyən uşaqlar. Məsələn, mən küçədə görmüşəm, uşaq görmüşəm ki, çox az yaşlıdır. Onlar bir 5-də, 6-da oxuyan uşaq damağında siqaret. Amma bu nə qədər düzdür? Onun valideyni onu görmür. Amma o, onu özünə sanki bir, nə bilim, necə deyim, kübarlıq mı deyim, yoxsa özündə bir şəxsiyyət kimi özünü fikirləşir, bunu damağına alır. Bu, doğrudan da çox acınacaqlı bir şeydir. Adolsa, insan özünü bəlkə də azadlıq hissi ilə hərdən səhv salırlar. Bu da biz sosial şəbəkədə dəfələrlə görürük, valideynlər övladının siqaretlə şəklini paylaşır. Bəli, bunu da görmüşük. Bəli, bunu da görmüşük. Bir də ki, qadınlarımıza mən üz tutmaq istəyirəm sözün doğrusu. Özüm də bir qadınam, anayam və istəmərəm ki, qadınlarımız özlərinə siqaret çəkməyi və yaxud da sulu qəlyandan istifadə eləməyi kübarlıq simvolu kimi istifadə eləsinlər. Bu kübarlıq deyil.
əksinə. Əvvəllər bəlkə buna belə baxa bilərdilər, amma bu gün mən ətrafımda olan insanlardan da, vətəndaş cəmiyyətində bilirsiniz ki, biz bütün sahələrlə bağlı sizin söylədiyiniz kimi demokratik düşüncələrimizi şükür Allaha kimi Allaha ki tədbirlərdə falan söyləyə bilərik və bu barədə də çox müzakirələr aparırıq. Mən qadınlarımızın siqaret çəkməyinin əleyhinəyəm. Mən bunu tam səmimi olaraq deyirəm. Kişilərin siqaret çəkməyinin əleyhinə olaq da, kişilərə, düz burada gender bərabərliyi məsələsini ortaya atmaq olar. Amma ki, niyə görə qadınlarımız deyik? Biz qadınlara həmişə zərif bir məxluq kimi, zərif bir cins kimi baxırıq. Amma onların siqaret çəkməsini görəndə nədənsə bir balaca fikrimizdə hardasa müəyyən mənada dəyişikliklər baş verir. Mən bunu istəmirəm sözün doğrusu. Bir də ki, axı o qadın gələcəyin anasıdır. O evladını dünyaya gətirəcək. Əgər o bugün siqaret çəkirsə, özünün reproduktiv sağlamlığına nəzarət eləmirsə, onun gələcəkdə dünyaya gətirdiyi uşaqda mütləq həmin fəsad özünü göstərəcəkdir. Ona görə. Təşəkkür edirəm. Bizim verilişin yekunlaşmağına çox az qalıb. Elvin bəy, biz istəyərdik sizdən də bir iki fikir alaq, bayaq fikir söyləmək istəyirdim. Mən bayaq ki, məsələyə toxunmaq istəyirdim. Buyurun. Bilirik, marketoloqların vəzifəsi məhsul satışını stimullaşdırmaqdır. Bəli. Bu, bunların işidir. Amma bunun bir sosial marketing tərəfi də var. Yəni, ən azından bayaq bəy qeyd elədi ki, misal üçün siqaret çəkirsən, bundan imtina eləmək çətindir. Bu, artıq bariyeri yaradır. Psixoloji olaraq bariyeri yaradır. Yəni, mən əgər bunu atmaq istəyirdimsə, düşünürəm ki, yox, artıq ata bilmərəm. Və bu bariyeri aşmaq üçün sosial marketing strategiyaları var. Və bu sosial marketing strategiyalarını biraz qabartmaq lazımdır, biraz önə çıxartmaq lazımdır. Əgər bunlar qabardılsa, biraz önə çıxarılsa, sizi inandırım ki, müəyyən qədər statistikada düşüş olacaq. Sadəcə, müasir marketing tələbatları elə bir vəziyyətə gəlib çatıb ki, əsas məsələ satışın stimullaşdırılmasıdır. Yəni, bu baxımdan da yəni, digər sosial marketing məsələsi biraz aşağı planda qalır. Bəli, özümüzün əlimizdədir. Əslində, yeryüzündə heç bir rəssam bir ovucda, bir ananın, bir atanın ovucunda tutduğu körpə əli qədər mükəmməl bir əsər hələ yarada bilməyib. Sadəcə, fərqində olmalıyıq ki, bir əlimizdə o yeryüzündəki ən mükəmməl əsəri tutduğumuz halda, digər əlimizdə tutduğumuz tütünlə sadəcə, o gözəlliyi söndürürük, yandırırıq. Övladımızın əlləri kimi sonra ciyərini, bütünlüklə həyatını yandırırıq və biz ona sevgi əvəzinə zəhər ötürürük. Bəli. Sadəcə bunun fərqinə varmalıyıq əslində. Bəli. Müsaadə, sən hiss eləyirsənsə ki, insanlar ümumiyyətlə sağlamlığı üçün deyil, sanki xəstələnməyi üçün pul ödəyir. Yəni. Təəssüf və bunun ən acılı tərəfi də odur ki, biz pul ödəyərək qazandığımız xəstəliyin sayı həddindən artıq çoxdur. Burada təkcə tütündən söhbət getmir. Bura digər zərərli vərdişlər də aiddir. Əlbəttə ki, spirtli içkilərdir, fast food yeməkləridir, insanların... Çoxdur onlar. Mən təklif edirəm ki, biz onların hərəsinə ayrıca bir veriliş eləyək. Bəlkə onda daha faydalı olar. Mütləq edəcəyik. Tamaşaçılarımıza söz veririk. Sabah saxlamayağı izləməyə davam edin. Və biz sabah da davam edəcəyik. Sağ olun. Sağ olun.